Yaşat Fondu Türkiye'nin Uşaq Oyunları ve İdman Klubları Federasiyası ile birgə Hediye Kervanı adlı layihəsini təqdim edib. Tovuz Regional Asan Xidmət Mərkəzində Hediye Kervanı layihəsinin açılış mərasimi keçirilib. Qarabağ Savaşında şehit olan ailelerdeki çocuklarımıza hediyeler getirdik Türkiye'den. Türkiye Cumhuriyeti'nin selamlarını getirdik. Türkiye Cumhuriyeti Cumhurbaşkanımızın selamlarını getirdik. Allah bir daha böyle savaşlar göstermesin. Kimse şehit olmasın. Çocuklar, babalar hep beraber yaşasınlar ve bu böyle duygusal anlar yaşamayalım inşallah. Biz sizler için ne ihtiyaç lazım? Çok duyguluyum. Bugün Beynəlxalq Uşaq Günü'nde Türkiye'mizin bize bir hediyesidir. Ve Türkiye Prezidentinin yaxın qohumu, dayısı olan, oğlu olan Mehmet Mutlu'nun rehberliği ettiği qurum Azerbaycan'a belə bir hediye gönderir. Təxminən şehitlerimizin ailə sayı qədər her bir şehit ailəsinə, qazi ailəsinə hediyeler gönderip ve onları sevindirmek istiyor. Esas məram, məqsəd ondan ibarətdir ki, hələ də yarası qaysaqlamamış şehit evlatlarını, şehit uşaqlarını sevindirsin. Kimin ki imkanı var buraya gelir belə meydanlara, bu 16 rayonda olacak bu tedbir. Kimin imkanı yoxdur, ev ev, mənzil mənzil, Asan Xidmətin Yaşat Fondunun şəbəkəsi vasitəsilə bunlar paylanacaqdır. Bugünkü tədbirdə əsasən bizim şəhid ailələri, eyni zamanda qazi ailələrimizin uşaqları, övladlarına Türkiyədən gələn soğukatların təqdim edilməsidir. Bu çox mühüm məsələdir. Məlumdur ki, Türkiyə Azərbaycanla dostluq, qardaşlıqdan da artıq o yana keçmiş bir dövlətdir. Biz bir millət iki dövlətik. Eyni zamanda ən həssas təbəqənin yanında olmaq, bugün uşaqlara o Çocuq Oyunları Federasyonunun təqdim elədiyi hədiyələr, bu yadda qalan bir məsələdir. Əsas məqam da ondan ibarət ki, tək biz iqtisadi, siyasi partnyorlar deyilik, həm də mənəvi cəhətdən bir yerdəyik. Qeyd edək ki, Ankara şəhərindən start götürən hədiyə karvanı layihəsi 13 iyun tarixinə dək davam edəcək. Bu çərçivədə ölkənin müxtəlif şəhər və rayonlarına səfər ediləcək və həmin rayonlardan olan şəhid övladlarının ailələri ziyarət olunmaqla onların övladlarına hədiyələr paylanılacaq.